Əkin salam, bu dəfəki dərsimizdə biz expanded widget haqqında danışacağıq və expanded widget haqqında qısaca məlumat vermək lazım olarsa, belə deyə bilərik ki, expanded widget bizə imkan verir ki, biz flexible widgetlər quraq. Yəni, avtomatik ölçüləndirilə bilən, ekrana uyğun olaraq avtomatik ölçüləndirilə bilən widgetlər qura bilək. Bunu da praktik olaraq göstərək. Deməli, mənə bir konteyner var məsələn, bunun enini double dot infinity eləyək, yəni full ekran tutsun, baxın belə bir şey. Bundan 3 dənə kopya eləyək ki, rahat görə bilək nə demək istədiyimi. Və bunların rəngini dəyişək, bunları bir-birinə seçə bilək. Aha, belə bir şey elədik və indi bu widgetlərin, baxın görürsünüz müəyyən ölçüsü var, height-i müəyyən ölçüdədir. Amma məsələn, məndə isə bu ola bilər ki, məndə bu deyilsin ki, məsələn, bu yuxarıdakı göy widget ekranın yarısından çox hissəsini tutmalıdır. Qırmızı ilə yaşıl da eyni nisbətdə, yəni belə deyim, qırmızı ilə yaşılın ikisinin birləcəmi ilə göyə bərabər olmalıdır. Yəni eyni nisbətdə olmalıdır. Göy daha çox ərazini tutmalıdır. İndi biz belə bir şey edə bilərik. Gəlin belə bir sadə riyazi hesablama aparaq. Birincisi, deməli, belə bir şey edə bilərik. Məsələn, mən göy widgetə versəm ki, sən 2 ərazi tut. Onda qırmızı ilə yaşıla sən də 1 və 1 ərazi tut desəm, onda bunlar bərabər olacaq. Razısız bundan, məsələn, biz belə bir şey yaza bilərik. İndi bunu necə tətbiq edəcəyik bəs? Birinci, biz height-ları yığışdırmalıyıq burada. Çünki expanded height istəmir. Baxın, birinci konteynerimizi mən expanded-dən əhatə edəcəm indi. Expanded. Eyni şəkildə ikincini də expanded-dən əhatə edirəm. Eləyə bilsəm. Niyə bizə vermir Android Studio? Mən gözləyirəm ki, buradan eləyim. Expanded. Bax, nə lazımdır, mən heç nə vermədim. Bunlar hamısı eyni nisbətdə bölündü. Yəni, default olaraq belə desək ki, bunların flexləri bərabərdir. Flex bunları böləndir. Baxın, flex default olaraq 1-ə bərabərdir. Yəni, bir nisbət bunadır, bir nisbət bunadır, bir nisbət buna. Deməli, ümumi ekranı 3 nisbət edib və hərəsinə bir nisbət verib. Yəni, 3-də 1-ni bu tutur, 3-də 1-ni digər 3-də 1-ni aşağıdakı tutur. Amma mən istəyirəm ki, indi dəyişim bunu. Yəni, üstdəki hissə daha çox ərazini, yəni yarıdan çox ekran tutsun, aşağıdakı hissələr isə az tutsun. Buna zaman nə istifadə edəcəm? Flex istifadə edəcəm. Bu flexi buna 2 verirəm, daha çox ərazini tutsun. Buna isə flex olaraq 1 verirəm. Daha doğrusu buna heç nə verməyə, elə bunlar onsuz da default 1-dir, bunu dəyişməsəydi onlar. Bunun görünüşü kimi yarıdan çox hissəsini başladı bu tutmağa, digər hissəsini də bu tutmağa. İndi bir məsələ də qeyd edeyim ki, bu expand-da qiymət verəndə, yəni biz int qiymət verməliyik, bunu yadda saxlayın, yəni double qiymət götürməyəcək bu. Və həmçinin bu row-da, column-da yox, row-da da işlədilə bilər. Yəni mən bunu məsələn row-la əvəz eləsəm, bu zaman da baxın, belə bir şey olacaq. Eninə olaraq ekranın yarıdan çoxunu göy tutdu. Qalan 2-də 1 hissəsində, daha doğrusu 2-də 1 yox, 4-də 1 hissəsində, 4-də 1 hissəsində qırmızı ilə yaşıl tutub, 4-də 2 hissəsində, yəni 2-də 1 hissəsində göy tutub bizdə. Deməli, bu şəkildə biz Expanded-dan öz layoutlarımızı daha flexible olaraq qura bilərik. Və fikir verinsə, bizdə bu, məsələn, tutaq ki, burada mən hara getdi o? Bunlara vermişəm ki, bunların eni infinite olsun. Bunlar heç bir rol oynamır artıq. Bunları məsələn mən silə də bilərəm. Bunları silsəm belə heç nə dəyişməyəcək. Nəyə görə? Çünki bunu mən full expanded eləmişəm. Full sığışsın bu ekrana. İndi belə bir sual yaranır ki, bəs nəyə görə bu uzunluğu olaraq da bu bütün ərazini tutub? Bu artıq rolla əlaqəli bir şeydir. Məsələn, mən buna height versəm 50 verək, buna height. Baxın, istər-istəməz bu balaz alacaq. Default olaraq amma row öz içindəkilərini yayır bütöv olaraq. Bunu da məsələn necə aradan qaldıra bilərik? Məsələn, bunu konteynerlə əhatə edərəm və buna verərəm ki, height olsun, məsələn 100, belə bir şey verək. Ya belə eləmək olar. Yox, əgər belə eləmək istəmirliksə, məsələn, belə bölünməsin, onda bayaqki vəziyyətə qaytaraq. Bu şəkildə olanda bunların hər birinə, məsələn, bu konteynerdə də
height verək 100 olsun. Bunların da hər birinə height verək. Eyni şəkildə 100. Bu şəkildə də eləmək olar. Eyni şeyi əldə eləmək olar. Yəni, bu problem deyil. Deməli, bu dərsdə də biz Expanded haqqında məlumat almış olduq. İzlədiyiniz üçün hər birinizə təşəkkürlər və uğurlar.